Vətən sevgisi insanın qəlbinə anaların laylası, nənələrin nağılları ilə axır. Üzeyirin uverturası, Mirzə Cəlilin satirası, Səttarın fırçası ilə dolğunlaşır, əbədiləşir. Bununla da vətən, torpaq, yurd, ev anlayışından çıxıb kimliyimizə, qürurumuza, heysiyyatımıza çevrilir. Odur ki, ona uzanan əllər qırılmağa, dikilən gözlər kör olmağa məhkumdur. Bu yolda babaları Koroğlu, Babək, İsmail olan igidlərin nərə çəkib meydana atılması kifayətdir. Abdullayev Şövqiyar Cəmiloğlu 1969-cu ildə Göyçay mahalı Basarkeçər rayonunun Nərmanlı kəndində dünyaya gəlib. Orta və ali məktəbi bitirdikdən sonra Sovet ordusunda hərbi xidmət keçib. O, vətənə qayıdanda Ermənistan-Azərbaycan münaqişəsi artıq başlamışdı. Əlbəttə ki, bütün bunlar qəlbi daim vətənlə döyünən insanı narahat etməyə bilməzdi. Odur ki, Şövqiyar 1992-ci ildə Milli Orduya yazılır. Ağdamda tank briqadasında komandir kimi məsul bir vəzifəyə sahib olur. Avqustun 23-də o, Abdal Gülablı kimi strateji cəhətdən əlverişli bir yeri qoruyurdu. Daha sonra Ağdərə, Drambon kəndi uğrunda gedən döyüşlərdə yaralanan komandir avqustun 27-sində ağır döyüşə qatılır. Mühasirədə olan yoldaşlarını xilas etməyə çalışan Şövqiyar düşmən gülləsindən qaça bilmir. Beləliklə, daha bir cəsur ürək dostlarının qollarında arzuladığı vətən torpağına qovuşur. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Abdullayev Şövqiyar Cəmiloğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Bakı şəhərində Şəhidlər Xiyabanında dəfn edilən şəhidin adına küçə var.